Salam, hər vaxtınız xeyir, dəyərli izləyicilər. Azərbaycan media məkanının ilk internet televiziyası olan Kanal 13-ün efirində xoş gördük hər birinizi. Sizin tribuna verilişinin növbəti buraxılışında, qarşıdakı dəqiqələrdə dünyanın diqqətini özünə cəlb edən Amerika Birləşmiş Ştatlarında baş verən arxada qoyduğumuz, daha doğrusu seçkiləri müzakirə edəcəyik. Mən bunun üçün çox hörmətli və dəyərli qonaqlar studiyaya dəvət etmişəm. Məndən sağda əyləşən Müsavat Başqanının mavini, hörmətli Elman Fətta və məndən solda əyləşən isə hörmətli Beynəlxalq Hüquq üzrə Profesor, hörmətli Fərhad Mehdiyev. Hər ikinizi salamlayıram və xoş gəldiniz deyirəm. Fərhad bəy, ilk sualım sizə olacaq. Amerikada Trumpın qələbəsi ilə siz də necə düşünürsünüz? Demokratiya uduzdumu? Bu suala bir mənalısa cavab verməkdə çətinlik çəkirəm. Əlbəttə, bütün dünyanın amerikanlar daxil olmaqla müəyyən tərəddüdləri, şübhələri və qorxuları var. Amerika daxilində demokratiya əlbəttə ki, uduzmayacaq, Amerika daxilində. Tam tərsinə, bəlkə liberalizm müəyyən dərəcə artacaq. Liberalizm o deməkdir ki, dövlətin iqtisadiyyata müdaxiləsi azalacaqdır və amerikanlar biraz daha sərbəst olacaq Amerika daxilində. Amma Amerikanın xarici münasibətlərində nəyə görə bütün dünya bu seçkilərə bu qədər belə həyəcan keçirirdi? Çünki həqiqət budur ki, Amerikanın prezidenti sadəcə Amerikanın prezidenti deyil. O, dünyada təsir olan bir insandır. Dünya siyasətindən də onu təsir olan bir insandır. Çünki bütün insanlar əlbəttə maraqla bunu gözləyirdi. Hətta siz fikirləşin ki, Avropa Komissiyasının prezidenti Juncker belə bir ifadə işlətdi ki, bundan sonra Avropa öz ordusunu qurmalıdır. Biz artıq Amerikaya bel bağlaya bilmərik. Yəni, Trumpın seçilməsində insanlar bu qədər narahatdırlar. Öz ordularını quracmaq istədikləri qədər. Bu, uzun müddət bilirik ki, biz 2-ci Dünya müharibəsindən sonra Avropa özü-özünü qorumurdu. Avropanın Rusiyaya qarşı, SSR-yə qarşı Amerika qoruyurdu. İndi insanlarda müəyyən şübhələr yaranıb. Hətta bu şübhələr o qədər ciddi oldu ki, Madeleine Albright dünən hər halda Trumpa bir xəbər yolladı ki, Rusiyaya yaxınlaşmaqla Avropadakı müttəfiqlərimizi uzaqlaşdırma. Yəni, o, ona başa salmaq istəyir ki, Avropadakı müttəfiqlərimiz bizə üçün daha vacibdir. Sən onları bir tərəfə qoyub, Rusiya yaxınlaşma siyasətinə getmə. Bu qədər əslində, yəni, dünya həyəcandadır, belə çaşbaş qalıb. Mən özüm bir-iki nəfər Amerikanın belə söhbət edəmişim, bunlar Xarici İşlər Nazirliyinin məmurlarıdır. Onlar dedilər ki, biz özümüz də çaşmışıq, nə olacaq bundan sonra? Yəni, biz baxaq, belə, çünki gözlənilməyən, nəzərə alınabilməyən bir plan var qabağımızda. Əvvəlki də planımız, proyektimiz bilinirdi. Respublikaçılar gəlsəydi belə, Respublikaçı namizədin verdiyi vədlər xarici siyasətə çox təsir göstərmirdi. Onun üçün biz necə siyasət yürüdəcəyimiz təxminən bilirdik. Amma indi bilmirik. Nəyə görə bilmirik deyirlər? Çünki ola bilsin ki, Trump əvvəlcə verdiyi vədlərdən üst çevirsin, ola bilər. Yəni, o qədər dediyi şeyləri eləməsin. Amma ola bilər ki, müəyyən dərəcə onları... Amma artıq üst çevirib, biraz loyallaşıb. Hə, məsələn, müsəlmanlara qarşı, müsəlmanları ölkəyə bıraxmayacam sözünü web saytına yığışdırıb. O sözü yığışdırıb, orada artıq sözlər yoxdur. Amma onun başqa sözləri var. Rusiya ilə isti münasibətlər quracam demişdi. Artıq Rusiya ilə, o düzdür, Kırım məsələsindən toxunmamışdı. Daha çox bu Seulla qarşı mübarizə məsələsindən kontekstindən toxunmuşdu buna. Müxtəlifdir. Yəni, onun yaxın şərqə verdiyi vəədlər fərqlidir. Rusiya ilə verdiyi vəədlər fərqlidir. Avropaya verdiyi vəədlər fərqlidir. Elə yaxın, uzaq şərq verdiyi vəədlər fərqlidir. Ona görə, bəli, insanlar qalbır. Amma görsənəm budur ki, demokratik rüzgarlara öz seçki platformasında çox yer vermirdi. Beynəlxalq siyasətdə, yəni başqa ölkələrlə münasibətdə yer vermirdi. Yəni o sualınızın cavabı demokratiyaya, necə qoydunuz sualı siz? Demokratiya, yəni məğlub oldu mu? Məğlub oldu mu? Beynəlxalq, Amerikanın beynəlxalq münasibətlərində, əlaqələrində demokratiya tələbləri azalacaq böyük ehtimalla. Siz necə düşünürsünüz, Elman bəy? Belə eyni sualı sizə də ünvanlayıram. Amerikada bütün dünyanı idarə eləyə biləcək hesab olunur da güz mərkəzində. Demokratiya boğuldu mu? Yəni, demokratiyanın bunu məğlubiyyət kimi qiymətləndirmək olar mı, məsələn? Mən düşünmürəm ki, demokratiyanın məğlubiyyətidir. Fərhad müəllim iki kişiyə böldü. Məncə, bu doğru bölgüdür. Əslində, Trumpın qalib gəlməsi həm də demokratiyanın bir nümunəsidir. Çünki Trump Amerikanın seçilmiş 45-ci prezidenti olmaqla yeganə seçilmiş prezidentdir ki, o ümumiyyətlə nə əsgəri, nə siyasi bürokratiyada heç bir vəzifə tutmayıb indiyə qədər. Yəni, tamamilə establishmentdən və siyasi elitadan kənar olaraq Amerika... Biznesmen kimi
Biznesmen kimi, yəni həm də bütövlükdə, yəni siyasi elitaya uzaqdan yaxından əlaqəsi olmayan bir adam kimi, yəni o sistemin içində olmayan bir adam kimi seçilib. Yəni bu özü özlüyündə əslində demokratiyanın təqdim elədiyi sürprizlərdən biridir. O çünki qaldı Trump'ın uğur qazanması məsələsinə. Çünki təbii ki, ortada belə bir vəziyyət var. Trump'ın elan elədiyi yanaşmaları, hansı ki, bu ənənəvi Amerika təfəkkürünə və siyasətinə, ən azı siyasi elitanın təfəkkürünə və siyasətinə tamamilə tərk düşən bir məsələlər idi. Və bu cür vəziyyətdə qalib gəlməsi, mən bir az bu məsələyə əslində elə Kırım hadisəsindən sonraki devirlə baxıram. Yəni, Kırımın işğal olunması dünyanın ənənəvi təhlükəsizlik sisteminin çökməsini tamamilə ortaya qoydu. Çünki heç bir ciddi alternativ reaksiyalar, yəni nəticə doğuracaq reaksiyalar ortaya çıxmadı. Biz bunun davamına baxsaq görürük ki, proses təxminən bu Trump'ın gözlənilməz qələbəsi kimi dəyərləndirilir. Buna bənzər hadisəni biz İngiltərədə yaşadıq, Brexit hadisəsi ilə ki, İngiltərə Avropa Birliyindən çıxmaqla bağlı referendum keçirdi və bütün proqnozlar və sorğular göstərirdi ki, əslində yekun nəticə birlikdə qalmaqla bağlı olacaq, amma əksinə oldu. Eyni ilə də Trump'la bağlı hadisə. Burada məsələ nə yerdədir, nə baş verəcək? Hindi görə bilərik, nəyin baş verəcəyini, nə qədərini görə bilərik? Bir cümləli desək, məsələ budur. Yəni, Amerikanın siyasətində səsinin təmsil olunmadığını düşünən aşağı hissə bu şəkildə protestini verdi və Trump'ın seçilməsini təmin elədi. İndi nə baş verəcək? Elə özünüz də qeyd elədiniz ki, Trump'ın elan elədiyi məsələlər var ki, onların bir neçəsindən artıq imtina edib. Yəni, Amerika siyasi elitası necə Trump'ı həzm eləyəcəksə, milli iradənin təmsilçisi kimi, eyni qaydada da Trump Amerikanın ənənəvi siyasi sisteminin əsas prioritet prinsiplərini həzm eləyəcək. Yəni, antagonist bir siyasi xətt olacağını düşünmürəm. Amerikanın xarici siyasətində özünü hansı şəkildə biruzə verəcək məsələsi ən ciddi prinsipial məsələ məhz Rusiya ilə bağlı olan məsələlər idi. Çünki Trump'ın məhz Rusiya ilə bağlı açıqladığı fikirləri respublikaçıların öz liderləri tərəfindən Trump'ın dəstəklənməsindən imtinaya səbəb olmuşdu. Yəni, prinsipial məsələ Trump'ın Rusiya ilə bağlı açıqlamaları idi. Bu, mühüm olacaq ki, onun mövqeyi hansı şəkildə olacaq Rusiya ilə münasibətlərdə. Mən düşünürəm ki, yeni bir şey olmayacaq. Hətta Obama administrasiyasında belə biz Rusiya ilə münasibətlərdə müəyyən restartları görmüşük və o heç bir bəhrə vermədiyi üçün yenidən ənənəvi bir az gərginliklərin artıq olduğu münasibətlər sisteminə qayıdıblar. Trump dövründə də bəlkə hansısa formada bir az Rusiya ilə münasibətlərdə yaxınlaşma elementləri müşahidə etmək mümkündür, amma o perspektiv bir siyasət olduğuna görə o restart çox yaxın zamanlarda yəni, ənənəvi sistemi qayıdacaq. Rusiyanı çöktürmə planı siyasəti, yəni faktik olaraq qarşına qoyduğu bu siyasət davam edəcək sizcə? Yəni, mən elə bir şey iddia eləmirəm ki, Amerika Rusiyanı çöktürməklə bağlı yəni, qarşısına. Hər arada bunlar rəqibdirlər və bir-birin rəqibdir. Məsələn, analizlərdən gedirsə, bu şəkildə analizlər var ki, Amerikanın xarici siyasətində prioritetlərdən biri də demokratiyanın yayılması nöqteyi nəzərindən onun qarşısındakı yəni, bunlar mövqe üstünlüyünə görə ən böyük bariyer olan antidemokratik Putin rejimi ilə mübarizə məsələsidir. Analizlərdə bu üstünlük təşkil edir. İndi Obama administrasiyasında da bu məsələlərin kəskin şəkildə birinci dərəcədən prioritet kimi önə qoyulduğunu biz qəti müşahidə eləməmişik. Trump devrində bu hansı şəkildə olacağını isə biz yəqin ki, indi deyə bilməyəcəyik. Trumpın kampaniya devrindəki açıqlamalara baxsaq, fərqli yanaşmalar var. Elə Fərhad müəllimin dediyi bir məsələ vardı, Avropa Birliyinin öz ordusunu yaratması. Düzdür, bu əslində Brexitdən sonra kifayət qədər aktuallaşmağa başlamışdı. Yəni, Trumpın qələbəsi gözlənilməyən halda belə Avropa Birliyindən belə təkliflər vardı. Burada mühüm rol oynayan məsələ həm də təbii ki, Trump'ın NATO-nun 5-ci maddəsi ilə bağlı açıqlamasıdır biraz ironiyalı şəkildə ki, biz müttəfiqlərimizi müftə müdafiə etmək fikrində deyilik. Yəni, NATO-nun 5-ci maddəsini belə Trump kampaniyasında mübahisələndirmişdi. Amma mən düşünürəm ki, bu çox prinsipial məsələdir. Amerikanın xarici siyasətində əsas prioritetlərdən biri olduğu üçün Trump'ın geri çəkildiyi bəyanlarından biri də yəqin ki, bu olacaq. Fərhad bəy, siz necə düşünürsünüz? Amerika Rusiyaya qarşı qarşıya qoyduğu yəni siyasətdən geri çəkiləcəkmi?
Və o zaman nə baş verə bilər dünya siyasətində? Trumpın ümumiyyətlə şəxsiyyətini ayrıca təhlil etmək lazımdır. Və daha düzgün nəticəyə gəlmək üçün məsələn mənim vaxtım olmadan baxım. Baxmaq lazımdır ki, məsələ bir partiyanın namizədi. Partiyanın ümumi xəttindən əgər fərqli siyasət yürüdürsə, o hansı uğurla bunu həyata keçirə bilir, yoxsa keçirə bilmir. Çünki baxın, respublikaçılar, əslində partiya olaraq respublikaçılar demokratlardan daha çox anti-rus mövqeyində olurlar. Ənənəvi olaraq anti-rus mövqeyindədir. Və Elman müəllim də qeyd etmişdir, bir çox respublikaçı lider qeyd etmişdir ki, biz bu Trumpın fikirlərini paylaşmırıq, yəni Rusiya haqqında dediyi fikirləri paylaşmırıq. Hətta məsələ bilirsiniz, dərhal da, belə indi internet xəbərlə partlayır ki, Piskov və Rybakov deyib ki, biz Trumpın adamları ilə ünsiyyətdə olmuşuq seçki müddəti ərzində. Düzdür, buna anti-Trump media, Amerika mediası bunu tirajlayır ki, baxın, seçdiyimiz adam budur, yəni Ruslarla belə əlaqədə olub. Və bunu da Trumpın öz speaker qadın var. O özü imtina edib ki, yox, belə bir şey olmuyordu. Yəni. Amma Ruslar bu sözü deyiblər ki, biz əlaqəmiz olub. Sonra düzəltmək üçün deyiblər ki, biz əslində bütün tərəflərlə görüşmüşük. Görəndə ki, bu Trump üzərində böyük bir təzyiq yaratdı bu sözün ifadəsi. Yəni Trumpın belə sözləri var. O Putini bir neçə dəfə tərifləyib. Bizə bir dəfə də yox ha. Ki məncə Putin çox yaxşı bir liderdir. Düzdür, onu Obama ilə müqayisə tərifləyir. Dedi ki, Obamadan yaxşı bir liderdir. Amma lider olaraq Putini tərifləyib. Hətta məsələn Madeleine Albright da bunu çox kəskin şəkildə tənqid etmişdi Trumpı o Putini təriflədiyinə görə. Lakin o establishment məsələsi var da. Trump nə qədər əslində Amerika konstitusiyasına görə icra hakimiyyətinin başı orada prezidentdir. Və icra hakimiyyətinin məsələ orada nazirlər onun köməkçisi formasındadır. Onlar adı nazir də deyil, sekretardır, katib kimi bir adda bilir, yəni köməkçisidir. Onlar belə dirəşə bilməzlər əslində, prezidentin iradəsinə qarşı. Lakin indi normal prezidentlər heç vaxt özləri qərar almırlar. Yəni onların məsləhət verən insanlar var, onların elə bir ki, ekspertləri var, onların müəyyən həllər, təkliflər gətirirlər ki, bizim milli maraqlarımız, milli təhlükəsiz bunları tələb edir. Prezident ondan sonra qərar alır. Amma bu normal prezidentlər üçün keçən bir şeydir. Elman mənim qeyd etdi, o dövlət adamı deyil. Statesman deyə bir söz var, dövlət adamı. Olmayıb heç o, məmur da olmayıb, biznesmen olub. O elə hərəkətlər eləyib ki, adam gülür ki, belə də insan belə hərəkət eləyər. Məsələ, internetdə bir bir video qoyulub orada. Burada bu qaydasız döyüşlərdə Trump özü kənardan müşahidə eləyir. Ondan sonra gedir bir nəfər özü döyməyə başlayır, Trump. Və bu adam prezident seçilir, baxın. İndi ona səs verən o hissə bir var ki, bizlik Amerika cəmiyyətində həmişə olan demokratlar var, ailəcə demokrat, ailəcə respublikaçılar. Bir də ortada qərarsızlar var. Bu qərarsızlar ona niyə səs verib? Onlar üçün bəlkə bu ümid idi ki, bəli, Trump establishmenti inkar edir, bəlkə yeni bir şey gətirdi. O ümidlə bunu seçiblər, amma mən hesab edirəm ki, bu dövlət aparatına girəndən sonra Trumpı başa salacaqlar ki, belə olmaq olmaz. Yəni, Trumpın eləcəklərində müəyyən bir dəyişmə əlbəttə ki, olacaq. Amma bu inkar olmazdı ki, yenə də prezidentlərin bu fikirlərinin müəyyən bir təsiri var. Yəni, belə deyim, radikal, ekstrem fikirlərin. 100%-lıq təsiri yəni, olmasa da... Yəni, Rusiya olan təzyiq yerindədir. Rusiya olan təzyiqdən, məncə, Trump imtina edə bilməyəcək. Yəni, Rusiya ilə Amerikanın münasibətləri belə gərgin qalmağa davam edəcək. Suriya məsələsində müəyyən təkliflər ola bilər, razılaşma ola bilər. Mən inanıram, yəni ehtimal verirəm ki, artıq Bəşir Əsadın qalmağına Trump razılıq verə bilər. Trump verə bilər Bəşir Əsadın qalmağına. Amma Kırım məsələsində... Onda belə çıxır ki, yaxın şərq və orta şərqdə apardığı siyasət iflasa olamayacaq. Bu o deməkdir ki, Suriya məsələsində Amerika artıq Suriya müxalifətinə radikal olmayan Suriya məsələsində, azad Suriya ordusuna. Silah yardımını dayandıracaq. Bu mənası bu. Siz də düşünürsünüz, dayandıra bilərmi? Maraqlı məsələdir. Dediyim kimi, hələ təzə vəzifəsinə belə başlamayıb. Strateji olaraq Rusiyanın, Amerikanın bir uzun müddətli müttəfiqliyi və yaxud hansısa bir əməkdaşlığı qeyri-mümkün bir məsələdir. Bu aydındır, o qədər aydındır ki, maraqlar müstərisində. Məsələlər uğrunda müəyyən bir anlaşmalar mümkündür. Hətta Suriya məsələsində Obama administrasiyası ilə Rusiya Putin rejimi arasında müəyyən bir münasibətlər sistemi formalaşmışdır. Amma Suriya məsələsi daha maraqlı bir ölkənin də prinsipial yanaşdığı mövzulardan biridir. Türkiyə faktoru var ortada. Məsələ Əsədin qalması ilə bağlı münasibətlərə gəlsək, belə bir analiz var ki, əgər Clinton seçilsəydi, Türkiyə konkret bir məsələ üstündə
Əsəd mövzusunda Amerika hakimiyyəti ilə daha çox ortaq fikirlərə sahib idi. Trump gələndə belə bir təhlükə mövcuddur ki, daha çox Putinlə ortaq məxrəcdə olsun Əsədin qalmasında. Amma digər mühüm sütunlara baxdıqda mən düşünürəm ki, bu asan olmayacaq. Yəni, Trump administrasiyası formalaşdıqdan sonra yəqin ki, öz prioritetlərini elan edəcək ən azı ilk dövrlərində. Mən hələlik elə bir inamım yoxdur ki, konkret elə Əsəd mövzusunda da Rusiya ilə hansısa formada Əsədin getməsində və yaxud daha çox Əsədin qalmasında razılaşmış olsunlar. Çünki bu ən mühüm müttəfiqin, yəni Türkiyə ilə, Türkiyənin ən prioritetində tutduğu bir məsələdə tamamilə ayrı bir müstəviyə getmək olardı. Türkiyəni bütövlükdə, belə demək mümkündürsə, anti-qərb koalisiyasına itələmək olardı. Buna Trump gedər-getməz mövzusundan daha çox məni əmin edən odur ki, sistem, yəni Fərhad müəllim qeyd elədi, istər danışmanlar olsun, müşavirlər olsun, seçilən Trump olmuş olsa da, o biraz lokallaşdırsaq, əslində həm də respublikaçılar establishment ilə birlikdə hakimiyyətə gələcək. Amma Fərhad müəllim həm də qeyd elədi ki, əsas söz prezidentindir. Prezident prioritetləri müəyyən qədər, belə deyək də, yəni, redaktə eləyə bilər, amma prioritetləri dəyişə bilməz. Çünki Amerika elə bir dövlətdir ki, onun sadəcə səs vermə günü belə prosedurlara bağlanıb 50 illərdə, 60 illərdir. Həftənin hansı günündən sonraki hansı günü, hansı cür səs vermələr keçiriləcək. Yəni, həftənin günlərinə, ayın tarixinə, illərə qədər, cüt illərdə keçiriləcək filan. Yəni, bu o qədər prosedurlaşıb ki, həmçinin də bax, bu xarici siyasət məsələsində oturuşmuş qurumlar var. Pentagon Amerikanın ayrıca bir möhkəm oturuşmuş, kifayət qədər muxtar bir qurumdur. Olsun elə departamentin özünün sistematikası, yaxud CIA-in sistemi. Yəni ona görə, bilirsinizmi, məncə yetəri qədər inqilabi bir hadisə baş verib, Trump seçilib. İkinci və çox böyük bir inqilabı gözləmək ki, Amerikanın bütün sistemi dəyişəcək, bu baş verməyəcək. Fərhad bəy, demək, Elman bəy hesab edir ki, Amerika bu günə qədər, yəni Bush-un qoyduğu siyasəti Obama davam elətdirdi və Obama'nın da siyasəti... Redaktələr var, davam etdirdi, sözü biraz yerinə oturmur. Demək olar ki, Trump davam etdirəcək. Net olaraq, siz bu barədə konkret net olaraq nə deyə bilərsiniz? Mən bu konspirasiya teoriyalarına inanmağı sevmirəm. Özüm də onlardan yan durmağa çalışıram. Çünki konspirasiya teoriyası bir spekulyasiyadır. Heç bir səs dəlili olmayan bir ehtimaldır. Ondan yola çıxıb siyasiyə qurmaq. Amma baxın, o bir ehtimal kimi nəzərdə tutmaq lazımdır. Konspirasiya teoriyası ehtimal kimi. Amma sübutu yetirməmiş ehtimaldır. Siz diqqət edin, Hillary Clinton əleyhinə FBI-nin direktoru demişdi ki, ola bilsin cinayətçi qaldırdıq. Təhqiqatı yenə qayıtmışıq. Cinayətçi qaldıra bilərik. Yəni, bu deməkdir ki, Hillary Clinton əleyhinə qaldıracaq. Bu dərin dövlət anlayışı var. Yəni, sizə deyim ki, bir çox ölkələrdə bu var əslində. Dərin dövlət, establishment dərin dövlətdir, establishment. Baxın, establishment Trump-ı qabağa iləri sürür. Dəqiq ilə o sürür. Elə bilməyin ki, Trump establishmentin istəyi xaricində ortaya çıxır. Bu yalan söhbətdir. Onlar buna müəyyən qədər imkan verirlər ki, Trump gəlsin, keçsin Republika partiyanın başına. Sonra Clintonın məhz səhvlərinə ciddi zərbə vuran, bax, o FBI direktorun bəyanları oldu. Çox ciddi zərbə vurdu. Düzdür, ondan sonra dedi ki, biz cinayətçi açmayacaq, amma bu Clintona itirmiş mövqeyi geri almağa imkan tanımadı. Mən bunları niyə demək istəyirəm, baxın. Bizim keçmiş tarix, yəni yaxın keçmiş tarixdə balaca Bush misalı var, balaca Bush. Hamı deyirdi ki, bu adam olduqca savadsızdır, olduqca mədəniyyətsizdir, üç sözü birbirinə yapışdırıb deyə bilmirdi. Və diqqət eləsəniz, yaxın şərqdəki müharibələrin səbəbkarları, yəni başladan birisi George Bush oldu, 9-11 hadisələr və s. və yaxın. Yəni əslində George Bush misalı var, yəni prezident çox şey eləyə, müəyyən şeylər eləyə bilir. Düzdür, Amerikanın xarici siyasətində kongresin rolu olduqca böyüdür, kongresin rolu. Prezident istədiyi şey oradan keçirəmdən kongresə razı salmalıdır, amma kongresdə indi çoxluqda onun respublikaçılardır, baxın, diqqət edin, respublikaçılardır. Yəni, biz əgər bu ehtimalı versək ki, Trumpın seçilməsində Respublikaçı partiyanın istəyi və planı olubsa, onda biz bəzi radikal şeylər görə bilərik. Yəni, gözləmək lazımdır, bax, belə deyim də, gözləmək lazımdır. Düzdür, onlar, Trump deyib ki, yaxın şərq ölkələri öz təhlükəsizlikləri üçün artıq bir bədəl ödəməlidirlər. Yəni, Avropa ölkələri üçün də bunu demişdi.
Bu deməkdir ki, artıq dünyanı həm də hədələməkdir də. Əslində bədəl ödəyirlər. Məsələn, Səudi Ərəbistanı hər il milyonlarca dollar Amerikadan silah alır. Pul ödür yəni onlar. Pul ödəmə söhbəti var, yoxdur deyil. Amma Suriyə əcəba Amerika nə ödəyib indiyə kimi ödəməyib. Yəni Suriyədəki hadisələr Amerika qarışacaqsa, Amerika demək ki, bu nəvəzində nəsə bir şey istəyir. Əgər Səudi Ərəbistanı da, çünki biz bilirik ki, Suriyədəki hakimiyyətin dəyişməsində maraqlı ölkələrdən birisi Səudi Ərəbistandır. Biz bilirik ki, yaxın şərqdə İranla Səudi arası qarşıdurma var. Suya bloku, Şiə bloku, Sünni bloku və s. və elə axır, belə söhbətlər gəzir ortada. Yəni, əgər Suriyədəki vəziyyətin belə davam etməsi və Əsadın yıxılmasında Səudi Ərəbistanı maraqlıdırsa, demək ki, Səudi Ərəbistanı əlbə bunlar istəyir. Bunu söyləyir, yəni Trumpın əvvəlki sözü buydu. İndi xarici siyasətlərində bunu həyata keçirəcəklər yoxsa yox, gözləyə baxaq, gözləyə baxaq, amma bu ehtimal daxilindədir. Yəni, sistem var, düzdür, establishment var. Trump bunu dəyişdirə bilməyəcək. Məsələn, diqqət edin, Obama Amerikada tibbi sığorta gətirmək istəyirdi, Obama Care deyirlər buna. Onun ancaq qismən nail olub. Dövlət hesabına yenə eləyə bilmədi. Dövlət hesabına Amerika tibbi sığorta hələ yoxdur, məcburidir. Amma işə götürənlər bunu məcbur eləyir. Xüsusi sığorta şirkətlərinə hələ də. Dövlət tərəfindən heç kim sığorta onsuz hələ də olunmur. Çox istədi, bacarmadı. Çünki sistemə qarşı Obama bunu eləyə bilmədi daxili siyasətdə. Və hər istədiyi şeyi də Trump da eləyə bilməyəcək, şübhəsiz ki. Görək hara qədər. Əmam bəy, Trump bütün bu siyasi kampaniyası dövründə insan hüquqları ilə bağlı hər hansı bir ciddi mesaj vermədi və verdiyi mesajlar da insan hüquqlarına əleyhinə oldu. Demək olar ki, ümumiyyətlə, yəni ümumi nəticələndirsək. Nə gözləmək olar? Yəni Azərbaycan kimi ölkələrdə insan hüquqlarının pozulduğu bir ölkədə Trumpın bu cür ölkələrə dəstəyi nə kimi ola bilər? Maraqlı sualdır. Doğrudan da Trumpın seçki kampaniyasındakı əsas trendlər sizin dediyiniz dəyərlər məsələsində bir önə çəkmə vermirdi. Amma yaxşı bir nöqtəni vurğuladı Fərhad müəllim. Az əvvəl mən də qeyd elədim. Trump seçilib, amma o hakimiyyətə respublikaçıların elitası ilə birlikdə gəlməlidir. Həm senat, həm kongres respublikaçıların üstünlüyü ilə formalaşıb. İnisiativ bütövlükdə respublikaçı düşüncə tərzindədir. Bu halda yenə də eyni məsələyə qayıtmış oluruq. Elə əgər ilkçi yanaşmalarından biri müsəlmanlarla bağlı mövqeyi idisə, elə dərhal yəni seçildikdən sonra bu mövqeyindən geri çəkilibsə, biz Trumpın bu ənənəvi olmayan, Amerika prezidentlərinin kampaniyası üçün ənənəvi olmayan digər insan haqları, dəyərləri mövzusundan uzaq, bəzən də buna qarşı çıxan açıqlamalarını da mən hesab edirəm ki, seçki kampaniyası dövründə dəfn olunmuş bir açıqlamalar olacaq. Nə dərəcədə aktiv olacaq, nə dərəcədə passiv olacaq, bunu yenə bizim müqayisə eləmək imkanlarımız olacaq. Amma ənəniyə baxmış olsaq, çünki az əvvəl qeyd elədik, hakimiyyətə həm də respublikaçılar elitası gəlib, həm kongresdə, həm senatda. Ən böyük dünyanın çabuslarından biri SSR-nin dağılması prosesinə baxmış olsaq, bu respublikaçıların hakimiyyəti devridir. Yəni, Amerikada hakimiyyətdə respublikaçılar partiyasıdır. İstər silahsızlama yeri gəlmişkən, bu prosesdən əvvəl yenə də SSR ilə müəyyən bir yaxınlaşma mövzuları müzakirə olunur. Həm 82-ci il nüvə silahsızlanma anlaşması, ondan sonraki proseslər, daha sonra bu çox böyük bir büsət alır SSR-də elan olmuş yenidən qurma və perestroika mövzuları ilə bağlı və nəticə etibarilə biz dünyanın ən böyük bir insan haqları axınının, böyük bir, yəni böyük bir diktaturanın, bir totalitar sistemin köhməsində mühüm rolu olan Amerikada hakimiyyətdə respublikaçıları görürük. Bu baxımdan belə yanaşmaq olmaz ki, Trump belə açıqlamalar vermişdi. Bugündən sonraki önümüzdəki 4 illik Amerika hakimiyyətində də insan haqları mövzusuna laqeyd, az qala, belə deyək, Putin sayağı yanaşmalar olacaq. Xeyr, çünki Fərhad müəllim çox doğru qeyd elədi. Amerikanın xarici siyasətinin müəyyənləşməsində Konqres çox mühüm rol oynayır. Konqresdə üstünlük respublikaçılardadır, senatda üstünlük respublikaçılardadır. Həm qəbul olunacaq qərarlar, əgər cərəh varsa tətbiq olunacaq rejimlərə qarşı sanksiyalar filan. Məncə, biz bunların davamını izləyəcəyik. Heç bir halda, məncə, əsas yoxdur hansısa diktatorların və yaxud avtoritar rejimlərə rəhbəri edən şəxslərin Trumpın seçilməsi ilə bağlı sevinməyə haqqı yoxdur. Əgər belə demək mümkünsə, Clinton daha çox elit formada hansısa qaydalara münasibət bildirəcəkdirsə, biraz çobud desək,
bu məsələdə geri çəkilməlisən təklifi vardırsa, Trump xarakteri ilə bu məsələ ola bilsin ki, daha kəskin olursun. Yəni, öz xarakterinə uyğun. Ola bilər, həqiqətən o. Yəni, Trump ola bilsin ki, həqiqətən Trump çox təxmin oluna bilən şəxs deyil. Yəni, daha əvvəlki biz hərəkətlərlə yola çıxaraq. Nə qədər indi bu prezident postunda düzələcək, o ayrı məsələ, ondan demək çətindir. Amma mümkündür ki, Trumpla danışmaq olar, mən onu hesab edirəm. Yəni, tutaq ki, o düzdür, diktatorların çoxu onu indən təbrik eləyib. O nə qədər də anti-islam mövqeyisi varsa, məsələn, Səudi Ərəbistanda bunun öz 4 dənə şirkəti var. Yəni, o ölkələrin kifayət qədər investisiyası onun var və onun investisiyası davam eləyir. Və həmin ölkələrin də şeyləri, vəliahtarı filan ona təbrikləri göndərdilər. Əməkdaşlığımız yenə tək davam eləməsinin ümidi ilə. Bakıdan təbrik edildi, yəni o formada. Trumpın bizdə çox bir şey yoxdur. Bir Trump Tower məsələsi vardı, o da yarımçıq qaldı elə. Yəni, bizdə yəni belə pulla ölçək, Azərbaycana çox hal-hazırda onun investisiyası yoxdur. Onda sualı belə qoyar. Elman məhə hesab edir ki, bu vaxta qədər Amerikanın həyatda keçirdiyi siyasəti ənənəvi olaraq bundan sonra da keçiriləcək. Amma biraz düzəliş eləyək ki, yəni Amerikanın siyasətində mən kəskin dönüşün olmayacağını dedim. Yəni, redaktələr olacaq. Yəni, bunu əslində hesab edirik ki, ənənəyə sadiq qalacaq. Yaxın zamanda biz görəcəyik ki, bu redaktələr, xüsusən, məsələn, insan haqları mövzusunda prioritetə doğru mu olacaq, yoxsa biraz daha geri çəkilməyə doğru mu olacaq? Amma bütövlükdə siyasətin dəyişməsi baş verməyəcək. Yəni, bu qiymətləndirməni mən o şəkildə qoymalı, yəni mənim adımdan gedirsə belə, biraz redaktələr olacaq. Mən əslində sualı istəyirdim ki, bu vaxta qədər Amerika siyasətində ənənəyə davam olunur və sədaqət göstərilir. Amma lakin biz Trumpın seçilməsində Amerikada prezident seçicilərinə olan ənənəni sındırılmasına şahid olduq. Bu məsələdə də bu ənənə pozula bilərmi? Trump bu ənənə də sındıra bilərmi? Məncə siz vaxtından əvvəl səbirsizlik edirsiniz. Mən məsləhət elədim ki, baxaq gözləyək görək. Çünki baxın, bu Trumpın bir çox vədi real deyilir. Trump deyib ki, seçicisi, mən Meksika və Çinlə olan müqaviləri ləğv edəcəm deyib. Biz bilirik ki, onlarla arasında sərbəst ticarət müqavilələri var. Amma Amerika bu müqavilələri BIT formasında Ümumdünya Ticarət Təşkilatı daxilinə bağlayıb. Amerika istədiyi kimi onlardan rahat çıxa bilməz, mümkün deyil. O vaxtlar Çini ÜTT-yə gətirmək üçün, Amerika Çin üçün çox sərfəli sərtlərlə Amerika müqavilə imzalıb. Çin üçün çox sərfəli idi. Amma 2020-ci ildə Çin üçün bu sərfəli şərtlər sona çatacaq. O necə idi, bilirsinizmi? Çin ilk gündən etibarən müqavilə imzalandığı 2000-ci ildə imzalanmışdı. İlk gündən etibarən Amerikaya sıfır gömrüklə mal göndərmə haqqına sahib olurdu. Amerika isə Çinə gömrük vergisi ilə göndərdi, amma tədricən Çin bunları azaltmalıydı. Yəni, bu Çin üçün çox cazibədar bir təklifdir. Çin buna getdi. Amerikada bunun hesabına Çini gətirdi Dünya Ticarət Təşkilatına. Biz də bilirik ki, bu Dünya Bankında, Beynəlxalq Ticarət Valyuta Fondudur. Bunlar qlobal maliyyə sistemini ki, Amerika onun başındadır, çox vacib təsir etmə mexanizmlərinin birisidir. Amerika hardan çıxır ki ora? Mümkündür. Amerika özü onu gətirib. Amerika Liviyada niyə müharibə edirdi? Çünki o sistemin içində deyildi. Amerika İran niyə sıxır? Çünki İran sistemin içində deyil. İndi durub Trump deyir ki, mən o sistemi nə bağlı olan müqaviləri sona çatdıracağım. O gülməli şeydir. Mümkün deyil. Siz də bizim bu fikiriz Amerikanın demokratiyasının sol altına salmırmı? Namizəd dövründə namizəd bir vədlər verir. Aha. Və dərhal sonra deyirsiniz ki, dərhal sonra bunlar dəfn olunacaq, məhv olunacaq, yəni əməl olunmayacaq, siyasət başqa cür siyasət sürdürəcək. Bu Amerika siyasətini, Amerika demokratiyasını şübhə altına alan bir amil deyil. Yox, deyil. Siz bu necə deyirsiniz? Mən nəyisə gördüm, mən əsaslandırım da fikrimdir. Amerikada insanlar çox azad yaşayır, olduqca azad yaşayırlar. Amma o hər hansı bir vədiyə görə səs verirlərsə, sonra o vədə əməl olur. Biz onu Obama da gördük. Obama ermənilər deyirdi ki, mən mütləq erməni soyqırımını tanıyacağım. Tanımadı ki, görürsünüz, gəldi amma tanımadı. Yəni o vəd başqa, real politika başqadır. Siz necə qiymətləndiniz bu son? Yəni, demokratiya güllük-gülüstanlıq bir məsələ deyil də, o problemlərlə birlikdə idarə etməyə alışmaqdır. İndi Trump çox vədlər verə bilər. Təbii ki, aldığı səslərdə onun verdiyi populist vədlərin rolu olmamış deyil. Məncə, kifayət qədər ciddi rol var. Amma real politika tamamilə başqa bir şeydir. Elə seçildiyi günün səhəri bəzi... Onda sizə elə hesab olunur ki, real siyasətlə seçicilərdə hər hansı bir seçki siyasəti tam fərqlidir. Yəni, baxın, şəxslərdən qaynaqlanır da. Biz deyək ki, daha çox dövlət ənənəsi, daha çox dövlət kimliyi olan statement şəxslərin seçki kampaniyalarında bu cür populist vədləri eşitmirik. Niyə? Çünki o başa düşür ki,
Əslində hakimiyyətdədir və hakimiyyətə davam eləməlidir və bunu icra eləməlidir. Biz bu cür populist çıxışları eşidirik. Ümumiyyətlə o üfüqdə görmür onu. Yəni hakimiyyətə gələcəyini bəlkə də üfüqdə görmür. Ona görə kifayət qədər belə populist çıxışlarla, vədlərlə çıxış edir. Məsələn, Azərbaycan tarixində də bunun çox mühüm bir örnəyi var. 92-ci il yer gəlmişkən Azərbaycanda yeganə demokratik olan 92-ci il prezident seçkilərində Nizami Süleymanov küllü miqdarda populist vədlərlə çıxış eləmişdi. Yəni, məhz bu populist vədlərin sayəsində 30 neçə faizə qədər də səs toplanmışdı. Bu, o vaxtı ki, Xalq Cəbhəsinin ən nüfuzlu vaxtıdır və onun ən böyük liderinin namizəd kimi iştirak elədiyi vaxtdır ki, yəni 60%-ə yaxın bir səslə seçilməli olur. Niyə? Çünki çox ciddi populist vədlər var bu birisi tərəfdə. Niyə? Çünki Nizami Süleymanov seçiləcəyi haqqında düşünmürdü. Daha çox bu işə şov kimi baxırdı. Bəzən biz bu məsələləri eşidirik. İndiyə qədər Amerika siyasətində Trump xarakterli namizədlər həmişə olub. Amma bunlar üçüncü dərəcəli siyasi partiyaların namizədləri olurdu və dünya mediası bu cür bəyanatlarla, bu cür çıxışlarla elə də yaxından tanış olmurdu. İndi bir hadisədir ki, bu iki mühüm siyasi partiyadan birinin namizədi kimi çıxış elədi, amma xarakter eyni xarakter idi. Ona görə biz bu cür populist, yəni içi boş olan bir sıra bəyanatlarla tanış olduq ki, nəticə etibarilə, yəni demokratiyadır, bax bu cür töhfələri verir, seçilib. Amma indidən sonra nə baş verəcək? Mən bayaq da dedim cümləni. Necə ki, siyasi elita çox gözəl başa düşür, məsuliyyəti var, o milli iradəni tərəddüdsüz həzm edir. Çox yaxın vaxtlarda, məhz bu yanvarın 20-sinə qədər olan müddət də onun üçün ayrılmış müddətdir. Hakimiyyətin yumşaq şəkildə yeni seçilmiş heyətə ötürülməsi. O dövrdə, bax o cür rəndələnmə demək mümkündürsə, biraz çobut ifadə olmasın. O şəkildə o əxs olunacaq ki, əslində real politikada nələr mümkündür, nələr mümkün deyil bu məsələdə. Bir mühüm nüansı da qeyd edeyim. Əslində belə bir analizlər vardı ki, Clinton üçün ən gözəl namizəd elə Trump oldu ki, yəni Trumpa qalib gəlmək elə də çətin olmaz. Yəni, baxın, burada hər iki siyasi təşkilatda partiyanın namizədlə bağlı siyasətinə baxmış olsaq, müəyyən suallar var ortada. Clinton demokratların elitası tərəfindən çox yüksək səviyyədə dəstəklənən, amma tabanı tərəfindən müəyyən suallarla qarşılaşan namizəd idi. Trump respublikaçıların elitası tərəfindən dəstəklənməyən, amma tabanı tərəfindən sahiblənən bir namizədə çevrildi. Yəni, bütövlükdə məncə bu fikri açıq demək lazımdır ki, xüsusilə son 20 illik Amerika siyasi elitasında çox cüzi dəyişdiklər xalqı qan eləmirdi, aşağını qan eləmirdi. Yəni, Bush, George Bush, Clinton, sonra yenə də Clinton, bax bu cür mövzular məncə kifayət qədər bir etiraz yaratmışdı, protest yaratmışdı. Trump faktoru məhz demokratiya nöqteyi nəzərindən düşünürəm ki, həm də Amerika siyasi elitası üçün bir antibiotik rolunu oynadı və oynamağa davam edəcək. Amma bu faktın özü bütövlükdə Amerikanı alt-üst edəcək, Amerika siyasətini alt-üst edəcək. Əvvəla buna zərurət yoxdur, çünki Amerika siyasəti hansısa bir bitmiş, doymuş və dağılma zərurəti daşıyan bir sistemə çevrilməyib ki, bunun əsasları olsun. Digər tərəfdən də dediyimiz kimi, sistem özü müəyyən bu rəndələmə işlərini həyata keçirəcək. Təşəkkür edirəm. Fərhad bəy, əslində mən bu sualı Elman bəyə verdim. Trumpın ümumiyyətlə bundan sonra, sonrakı dönəmdə Amerika siyasətinin Azərbaycanla bağlı həm burada müxalifət partiyalarına münasibəti və həm də Qarabağ mövzusunda. Çünki mən Qarabağ mövzusunu Elman bəyə vermədim. Əsasən müxalifət partiyalarına mövzusunu vermədim. Amma mən hər ikisinə münasibəti necə olacaq? Dəyişiləcəkmi? Yoxsa əvvəlki münasibət qalacaq? Əvvəlki münasibət nə idi ki, sizcə? Yəni, Amerikanın Qarabağla bağlı olan mövqeyi və Azərbaycan müxalifətinə dəstək. Yəni, siz onu necə qiymətləndiririz, o mövqeyini? Siz dəyərləndiririz. Ya, siz mənə sual dediniz axı, əvvəlkisi dəyişəcək mi? Yəni, bu vaxta qədər olan... Əvvəlkini müəyyənləşdirək, əvvəlki nə idi? Siz müəyyənləşdirdiniz. Yəni, əvvəlki münasibət buydu ki, Amerikanın standart bütün ölkələrdə apardığı elə bir ki, münasibətdir. Amerikanın xüsusiyyəti budur ki, o bir dövlətdə olanda, ümumiyyətlə, diplomatik Viyana konvensiyasına görə bir diplomatik səfirin, missiyanın ölkədəki işlərdən birisi budur ki, öz ölkəsini tanıtdırmaq və həmin ölkənin elə bir ki, cəmiyyətinin müxtəlif təbəqələrlə əlaqələr qurmaq o konvensiyona bu səlahiyyət. Bu da bunu o konvensiya səlahiyyətində eləyirdi. Müxalifət gözü tədbir olanda hökumətdən də çağırır, müxalifətdən də çağırır ki, yəni onları da orada
həm bir ara gətirir, həm ondan əlaqəni saxlayır. Yəni, Fazilətin Amerikada nəsə gözləməsi sadəcə xülyadan başqa bir şey deyil. Əlbəttə ki, xülya. Güya ki, əvvəlcə nəsə gözləyirdi ki, məncə inanmıram ki, əvvəl, yəni başı ağlında müxalifət bilməli idi ki, Amerikada heç nə gəlməyəcəkdi. Nə demokratlar vaxtında heç nə gəlməyəcəkdi, nə də respublikaçılar vaxtında. Baxın, sizə bir şey daha qeyd edeyim. Bir dəfə mən bu bir beynəlxalq tədbirdə idim. Orada Amerikan Xarici İşlər Nazirinin bir diplomatı vardı. Cavan da bir adam idi. Çox belə təcrübə olduğunu fikirləşmirəm. Amma o var ki, onlar biz yaşından cavan göstərilər bilirsiniz. Ola bilsin, bəlkə 40 yaşı olardı. Sonra sual soruşdular ki, Birmadakı inqilabı siz eləmişsiniz? Bax belə. O dedi ki, biz eləməmişik, amma bizim orada dəxlimiz var. Dedi ki, biz ümumiyyətlə Amerikanın xasiyyəti yəni belədir. Amerika bir ölkədə demokratik inqilabın özü baş tutacağına qərar versə, xalq özü bunu eləyə bilər tutaq ki. Yaxud seçkilərdə qalib gələ bilər. Biz qiymətləndirsək ki, bu ola bilsə, ona dəstək veririk. Yox qiymətləndirsək ki, bunlar bunu eləyə bilməzlər, biz ona dəstək veririk. Dedi, biz xarici siyasətimiz budur. Amma bu demokratlar zamanında olan xarici siyasət idi. Məsələn, eyni şey biz Ərəb baharında da görə bilərdik, Ərəb baharında. Yəni başqa bir diplomat bir danışıq şey qəbul elədi ki, biz Misir inqilabının başında yox uyduq, amma sonradan ora müdaxilə etdik. Qarabağla bağlı. Qarabağa gəldikdə isə, Qarabağ məsələsində bizim Azərbaycanın xeyrinə heç bir dəyişiklik olmayacaqdır. Siz də düşünürsünüz? Əvvəl buna müstəq Fərhad müəllim haqlı olaraq dəqiqləşdirmək istədi. Sizdə gördüm, yanlış qənaət var. Yəni, Azərbaycan müxalifəti, xüsusilə də mən təmsil elədiyim Müsavat Partiyası adından deyim, əvvəllər də bu məsələ ictimaiyyətə açıq şəkildə bəyan olunub. Ümumiyyətlə, ya beynəlxalq birlikdən, ya hansısa ölkələrdən hər hansı bir gözləntisi yoxdur. Yeganə gözləntisi, əgər bunu gözlənti kimi qiymətləndirmək olarsa, elan olunmuş dəyərlərə sədaqət nümayiş edir. Başqa heç nə. Yəni, Amerikada... Bu vaxta qədər sədaqət nümayiş etdirilmi? Burada da problemlər var, əlbəttə ki. Yəni, təəssüflər olsun ki, dəyərlərlə ölkənin maraqları heç də həmişə üst-üstə düşmür. Çoxu zaman da dəyərlər müstəvisində daha çox ölkənin hansısa prioritet maraqları dəyərlərin əksi kimi üstünlük təşkil edib. Bura Amerikada daxildir, başqa ölkələrdə daxildir. Yəni, biz bunu dəfələrlə müşahidə eləmişik. Hətta öz dərimizdə də hiss eləmişik. Həm Müsavat Partiyası olaraq, həm Azərbaycan cəmiyyəti olaraq bir çox seçkilərdə müəyyən güclərin əslində dəyərlərdən yana olmadığını da aydın şəkildə görmüşük. Ona görə hər hansı gözləntidən söhbət belə gedə bilməz. Burada bütövlükdə dünyada gedən tendensiya ilə bağlı bizim baxış maraqlarımız var. Az əvvəl bu mövzuda danışdıq ki, yəni Amerikada seçilmiş prezident nə qədər prioritetləri tam dəyişə bilməsə də, o redaktələr belə son dərəcə əhəmiyyətli məsələlərdir. Yəni, xarici siyasətində bu demokratik mövzular, insan haqları məsələsi hansı cür prioriteti oturacaq, bu bizim üçün çox əhəmiyyətlidir. Gözlənti yalnız bundan ibarətdir. Onun üçün bizdə Amerikada, hətta Avropanın özündə gedən proseslər çox maraqlı gəlir. İndidən sonra Amerikadan hansı gözləntilər ola bilər? Bu, məncə, yəni... Yenə də zamana bıraxılır. Yenə, yox, gözlənti deyəndə dediyim kimi, bir siyasi təşkilat kimi hər hansı bir gözləntidən gedə bilməz. Əgər bizim gözləntimiz Azərbaycan xalqındandır. Yəni, Azərbaycanda bizim arzumuz dəyişikliklərə nail olmaqdır. Yox, Amerika adətən Minsk qrupunun həmsədr ölkələrindən biridir. Söhbət Dağlıq Qarabağ müstəvisinə qayıdarıq. Yəni, siyasi məsələlərdə Azərbaycandakı hakimiyyət dəyişikliyi bizim Müsavat Partiyasının prioritetində duran məsələdir. Bu işdə bizim gözləntimiz özümüzün fəallığımız və gücümüzdür. Xüsusilə xalqdan alacağımız dəstəkdir. Bunun kənarında hər hansı bir əlavə gözləntidən söhbət belə gedə bilməz. Məsələ Dağlıq Qarabağ müstəvisinə gedirsə, təəssüflər olsun ki, Dağlıq Qarabağ probleminin həlli məhz Azərbaycan hakimiyyətinin səriştəsiz bəzən də özünün şəxsi imkanlarına hesablanmış siyasəti nəticəsindən Azərbaycanın inisiativindən çoxdan çıxıb və bizdən asılı olmayan səbəblərdən artıq bu ciddi şəkildə beynəlxalq bir məsələyə çevrilib. Yəni, həlli Azərbaycanın kənarında axtarılma zərurəti yaradıb. Bu baxımdan Dağlıq Qarabağla bağlı üç mühüm ölkə, həm Rusiya, həm Fransa, həm Amerika Minsk qrupunun həmsədirləridir. Mən şəxsi olaraq bu formatı uğurlu variant saymıram. Çünki bu günə qədər gedən proseslər də göstərib ki, konkret Rusiya kifayət qədər bu problemin yaranmasında iştirak edən
mühüm ölkələrdən biridir. Əslində, Dağlıq Qarabağ problemini yaradan ölkələrdən biridir. Fransa hansı dərəcədə bu məsələlərdə aktiv olacaq, hansı məsələdə Azərbaycanın haqlı mövqeyindən yana olacaq, olmayacaq mövzuları var. Amerikaya gəldikdə isə bütün prezidentlərin az qala seçki kampaniyasında mühüm mövzulardan biri erməni soyqırımı mövzusu olur ki, bu da Amerikanın Dağlıq Qarabağın həlli mövzusunda gözlənildiyi qədər haqdan yana olmasını yəni bugünə qədər reallaşdırmayıb. Amma ənənəyə baxmış olsaq, yenə də bu formatın içərisində biz indiyə qədərki dövrlərdə müəyyən qədər, deyək ki, xüsusilə də Rusiya faktoru ortaya girdiyində, məhz Dağlıq Qarabağın indiyə qədər tamamilə Azərbaycanın zərərinə bir məsələdə sanksiyalaşdırılmamasında Rusiyadan başqa digər iki həmsədrin olması rol oynayıb. Yəni, faydamıza bir şey baş verməyib, amma Rusiyadan başqa iki həmsədrin olması daha çox ziyanımıza baş yəni, verəcək hadisənin qarşısında olur. Qarabağla bağlı məsələ də, yəni, yenə də təəssüflər olsun ki, dediyim kimi, beynəlxalq müstəviyə çıxmasına baxmayaraq, o beynəlxalq müstəvidə bizim maraqlarımız nöqtəyi nəzərindən həlli çox çətin olacaq. Yenə də Azərbaycanda ciddi şəkildə bir dəyişiklik baş verməlidir. İlk növbədə ölkədə dəyərlər formalaşmağa başlamalıdır. Azərbaycanda azad və ciddi bir cəmiyyət formalaşmalıdır. Hüquqi bir dövlət formalaşmalıdır. Bu, beynəlxalq danışıqlarda Azərbaycanın əlini gücləndirəcək ən mühüm instrumentdir. Digər tərəfdən isə dövlət olaraq Azərbaycan güclənməli ordusunun hesabına və digər Azərbaycan saydığımız instrumentlər sayəsində problemin həllinə çalışmalıdır. Problem Azərbaycanın problemidir və o problemi Azərbaycan həll eləməlidir. Bir mənalı olur, biz o problemi həll elədiyimiz zaman hansı ölkə bizim qarşımızda olacaqsa, o zaman onu təsbit edəcəyik ki, məsələn, Amerika bu məsələdə hansı mövqeyi tutur, Rusiya hansı mövqeyi tutur, digər hansı mövqeyi tutur. Təşəkkür edirəm. Bir məsələni qeyd etməyin borcluyam özümə. Elman müəllimə etiraz edəcəm, üzr istəyərək. Elman müəllim, indi siz də bir müxalifət partiyamızı təmsil edirsiniz, amma qərbdən gözləntilərimiz səhvdir. Hansı nöqtəyə nəzərdən? Mən gözləntimiz olmadığını qeyd edirəm. Yox, bir gözləntiniz var ki, deyirsiniz ki, onlar obyektiv qiymətləndirsinlər hadisələri. O tələbdir, gözlənti deyil. Siz qərbin, burada bilirsiniz necə, burada diplomatiya öz qaydalarını yəni dikte eləyir. Real politika var, onu ondan inkar etmək mümkün deyil. Məsələn, təzəlikcə Türkiyə ilə bağlı sanksiyalar gətirildi Avropa İttifaqına, Türkiyə sanksiya tətbiq eləyə. Söz azadlığı məhdudlaşdırılıb, Cümhuriyyət qəzeti birisindən şərhləri həbs elədilər. Baxın, məsələn, bəzi ölkələr dedik ki, ümumiyyətlə əlaqələri kəsək. Almanya dedi ki, yox, biz dialoqun saxlanmasının tərəfdarıyıq. Dialoq qalmalıdır. Yəni, əsbəb düz addımdır. Yəni, siz məsələ tutaq ki, bir hökumətin elədiyini bəyənmirsiniz. Qapını vurub çıxıb getmək də mümkündür. Belarusiya bunu elədilər. İnsan haqları artıq bir ölkənin daxili işi deyil. Yox, deyil, başa düşürük. Belarusiya bunu elədilər. Avropa Şurasında Belarusiyanın səslənmə hüququnu dayandırdılar ümumiyyətlə, Parlament Assambleyasında. Amma görürsünüz, indi növbəti Avropa Olimpiya oyunlarını Belarusiya saldılar. Gördülər ki, qapı bağlamaqla vəziyyət düzəlmir. Dialoq saxlamaq lazımdır. Ona görə də, məsələn... Yəni, hər ölkə öz marağını qoruyur da, artıq... Hər ölkə, Avropa İttifaq olaraq öz marağını, Avropa Şurası olaraq öz marağını qoruyur. Avropa Şurası bir çox ölkə ittifaq, sanksiya tətbiq edə bilər. Amma fikirləşir ki, sanksiyanın nəticəsi təsiri olmayacaq. Təsir. Bu məsələlər sizdə... Ona görə dialoqu saxlayır. Beynəlxalq hüququn çeynənməsi deyilmi? Hansı məsələ? Bu cür, yəni hər ölkə öz daxili işi kimi qiymətləndirdi. O insan hüquqlarının çiğnənməsi ola bilər. Çünki beynəlxalq hüquqda indiyə qədər insan hüquqlarının qorunması prioritet kimi qabağa çıxmır, onu sizə deyim. Beynəlxalq hüququn əsas prinsipləri arasında yenə ölkələrin müstəqilliyi prinsipi var, ərazi toxunulmazlıq prinsipi var. İnsan hüquqlarının qorunmağı prinsipi ağırlıq olaraq beynəlxalq hüquqda ora qədər gedib çıxmayıb. O, beynəlxalq humanitar hüquqda biraz üzə çıxır, beynəlxalq insan hüquqlarında üzə çıxır, beynəlxalq münasibətlərdə insan hüquqların qorunmalı, beynəlxalq hüququn özündə, publik beynəlxalq hüquqda onun prinsipləri var. O prinsiplər arasında hələ siz onun insan hüquqlarının qorunmasını hələ görmək mümkün deyildir. Amma düzdür, beynəlxalq hüquq insan hüquqlarının qorunması üçün çox ciddi addımlar atır, səylər, konvensiya mətnləri hazır, imzalatdırır. Yəni, bu beynəlxalq hüquqa zidd bir şey deyildir insan hüquqlarının qorunması. Mən onu inkar eləmirəm. Sadəcə demək istədiyim budur ki, Qərbin Azərbaycan hökumətinə, Azərbaycan müxalifətinə, vətəndaş cəmiyyətindəki münasibətlərində pragmatizm əlbəttə ki var, rasionallıq əlbəttə ki var, rasionallıq. O baxır, görür, yəni nə eləyə biləcəksə məntiqi olaraq onu eləyir. Eləyə bilməyəcəyini isə vəziyyəti
O baxır da iki pis arasından yaxşını seçməyə həmişə çalışır. Bu onun adam budur. Öz maraqları çərçivəsində. Mən şəxsən mən heç vaxt nə Amerika, nə də Avropa İttifaqı, nə də Avropa Şurasını Azərbaycana qarşı olan münasibətində nə ikili standartda ittiham eləmişəm indiyə qədər, nə də səhv eləmişəm deməmişəm. Çünki onlar həqiqətən də ölçüb biçib hərəkətdən hərəkət edirlər. Bizim vaxtımız sona çatır. Bu Fərhad bəyin bu fikrinə əgər münasibətiniz varsa yəni, çünki vaxtımız əslində, sona çatır. Fərhad müəllimin etiraz elədiyi məsələnin olmadığını mən daha əvvəl demişdim. Çünki mənim qeyd elədiyim insan haqları ilə bağlı məsələlər bizim gözləntimiz yox, əslində tələblərimizdir. Helsinki-dən daha geriyə getmədən, Helsinki 75-dən bu yana baxmış olsaq, beynəlxalq siyasətdə və beynəlxalq münasibətlərdə insan haqları mövzusu ən ciddi ölkələrin münasibətlərinə təsir edən mühüm mövzulardan biridir. Bəzən ölkələrdə baş vermiş hakimiyyət dəyişikliyi, bəzən ölkələrin bir-birinə müharibə hadisələri, Balkanlarda gedən hadisələr, Balkan müharibəsi konkret insan haqları ilə bağlı məsələlərdir, irqçiliklə bağlı məsələlərdir. Ona görə beynəlxalq hüquqda və beynəlxalq siyasətdə insan haqları nümunələr ortadadır ki, birinci dərəcədən prioritet mövzulara çevrilib. Qərb ölkələrinin Azərbaycana münasibətində də insan haqları mövzusu heç vaxt arxa plana atılmayıb. Mən bunu iddia etmədim. Bəzən müəyyən qədər hətta Azərbaycanda oturuşmuş terminlən desək, çürü diplomatiyası sayəsində müəyyən hadisələr baş verib ki, o hadisələri biz qeyd edirik və tələb kimi səsləndiririk, gözlənti kimi deyil. Çünki onların prinsipləri var, Avropa Şurasının prosedur prinsipləri var, qəbul edilən qərarlar o prosedurlara uymalıdır. Kimsə əgər müəyyən mənada hansısa maraqlardan o prosedurlara uyğun olmayan qərarlar qəbul olunubsa, daha sonra onu diplomatiyanın müəyyən mərhələləri ilə, suverenitet və s. məsələlərlə tamamilə mümkündür, izah eləməyə çalışması mümkündür. Amma insan haqları mövzusu çox ciddi prioritet mövzudur. Biz Azərbaycanda gedən proseslərdə və Azərbaycana münasibətdə həm Avropa Birliyinin, həm Avropa Şurasının ölkələr arasında Avropa Birliyi ilə və Avropa Şurası ilə bağlanmış sazişlər müstəvisində tələb edirik. Çünki ölkədə aparılacaq islahatlarla bağlı öhdəliklər var. Həm Avropa Şurası qarşısında, həm Avropa Birliyi ilə bağlanmış enerji layihələrinin tərkib hissəsi kimi bu siyasi islahatlar mövcuddur. Yəni, mahiyyət bundan ibarətdir. Ona görə bizimki gözləntidən daha çox bəzi reallıqlar var ki, baş verir, amma daha çoxunun baş verməsi üçün müəyyən tələblərimiz var. Təşəkkür edirik. Dəyərli izləyicilər, belə bir deyim var. Amerikanın dostu yoxdur, konkret maraqları var. Ona görə də Amerikada kimin prezident seçilməsindən asılı olmayaraq, özünün dövlət maraqları var və bütün hallarda bu maraqları təmin etməyə çalışılacaq. Mən vaxtımız sona çatdı. Burada bir daha mən qonaqlarımızı təqdim etmək istəyirəm. Müsavat Partiyasının Başkan Muavini hörmətli Elman Fətta və beynəlxalq hüquq üzrə professor hörmətli Fərhad Mehdiyev. Təşəkkür edirəm. Sağ olun.